oğlum Feruz bu işten 3-4 gün sonra Salamettin ailesi tarafında yoka çıkarılır. Ötən gün Kanal 13-də oğluma şər atdılar ki, güya qıza sataşıb. İndi oğlum neçə vaxtdır yoxa çıxıb başlığı altında Ağsudan şikayət paylaşılmışdı. Bugün isə məsələ ilə bağlı Daxili İşlər Nazirliyindən kanalımıza təksib ünvanlanıb. Təksibdə deyilir. Ağsudan şikayət başlığı ilə yayımlanan görüntüdə əks olunan iddialar əsassızdır və həqiqəti əks etdirmir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan verilən məlumata görə Ruhiyyə Zeynalovanın oğlu Feyruz Zeynalovun 2001-ci ildə itkin düşməsi ilə bağlı hüquq mühafizə orqanlarına heç bir məlumat daxil olmayıb. Buna baxmayaraq, həmin iddiaların təfərrüatı Ağsu rayon polis şöbəsi tərəfindən araşdırılır. Bu iddiaların ortaya çıxmasının kökündə mübahisə tərəflərindən birinin, Səlaməddin Əhmədovun, Zeynalovun oğlu Mikayıl Zeynalova qarşı xüsusi ittiham qaydasında məhkəməyə müraciət etməsidir. Ruhiyyə Zeynalovanın qardaşı Malik Qəmbərovla, qonşusu Əhmədovla 2020-ci ilin avqustunda su üstündə yaranan mübahisəyə qədər onlar arasında hər hansı ziddiyyət olmadığı araşdırmalarla şahid izahatları ilə təsdiq olunub. Hazırda Ağsu rayon polis şöbəsində səsləndirilən iddialarla bağlı araşdırmalar davam etdirilir. Mən Zeynalov Ruhiyyə Mugbirqızı, Ağsu rayon Cəlar kənd sakini. Belə ki, Salahəddin Əhmədov və arvadı Təranə, anası Zərifə Əhmədovanı bizə göndərib, bildirdi ki, güya mənim oğlum, onların qızı yaxın münasibətləri olub. Mən oğlum Feyruzu çağırdım. Dedim ki, arvad deyir ki, mənim bəs qızımla yaxınlaşıbdı. Mənim oğlum dedi ki, elə bir şey ola bilməz. Şərriyirlər, məni şər atırlar. Geçsinlər, polisə versinlər. Oğlum Feyruz bu işdən 3-4 gün sonra Salaməddin ailəsi tərəfində yoxa çıxarılıb. Ərim neçə dəfələrlə polisə şikayət edib. Oğlu bir neçə dəfə xoş qədəmi verilişinə çıxıb. Bizim işimizə baxan olmayıb. Neçə dəfələrlə polisə getmişəm, prokurorla getmişəm, şikayət eləmişəm. Heç mənim oğlumun bu işinə baxan yoxdur. Oğlumu axtarmırlar. Mənim oğlumu axtarmaqdansa, mənim oğlumu, qardaşım oğlum şikayət eləyib. Məhkəməyə verib tutturmaq istəyirlər ki, mənim oğlumun qanı bastın. Mən üzümü tutub ayəti qurumlardan xahiş edirəm ki, mənim oğlumu axtarsınlar. Bu oğlumun işi ört bastır eləyənlər cəzasını çəksin.